Bugün patientimiz Günel xanımdır. Günel xanım bizə nəfəs almada çətinlik və estetik görünümdə problemlə yaxınlaşmışdı. Hər iki əməliyyatı, rinoseptoplastika əməliyyatını etdim və artıq bugün bir ayımızdır. Nəticədən hər ikimiz məmnunuq bir ayımız olmağına baxmayaraq. Və Günel xanım da öz fikirləri ilə sizinlə paylaşsın. Uzun zamandır kəskin nəfəs çatışmamazlığı yaşayırdım. Həm burnumun xarici görünüşü də məni narahat edirdi. Mən Lalə xanımı axtardım, tapdım. Müraciət etdim. Əməliyyatımız çox yaxşı keçdi. Hal-hazırda yaxşı nəfəs alıram. Xarici görünüşü də məni çox məmnun elədi. Hər kəsi ürəkli, əmin şəkildə Lalə xanıma müraciət eləməyi tövsiyə edirəm.